Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni bir həyət evimiz çıxıb satışa. Bu həyət evi Xırdalan şəhərində yerləşir. 3 nömrəli, 2 nömrəli məktəbə yaxın bir ərazidə yerləşir. Bu həyət evi kubcalıdır. Dayanacağa yaxın bir ərazidədir. Belə bir həyəti var. Belə bir qonaq otağı var. Burada belə bir sanitar qovşağı var. Burası belə bir yataq otağıdır. Evdə kombi sistemi var, işlək vəziyyətdədir. Burası belə bir yataq otağı var. Dediniz ki, balaca yataq otağıdır. Burada isə mətbəxi var. ₺38.500-a satışa çıxıbdı. Kubçalıdır. Kanalımıza abunə olmağı unutmayın. Yeni həyət evlərimiz, mənzillərimiz çıxanda öz sesimizi edə bilərsiniz.